retardasiya nədir? Mental retardasiya bir inkişaf geriliyidir. Daha açıq şəkildə desək, mental retardasiya ananın hamiləlik dönəmində, embrion inkişafı vaxtı, doğuş əsnasında və doğuşdan sonraki dönəmdə mərkəzi sinir sistemində baş verən dəyişikliklər nəticəsində uşaqda həm fiziki, həm zihni, həm emosional, həmçinin də sosial sferalardakı inkişafın geriliyi ilə nəticələnən bir vəziyyətdir. Mental retardasiya bir xəstəlik deyildir. Sadəcə bir neçə xəstəliyin nəticəsidir deyə bilərik. İnsanın zəka səviyyəsini ölçən intellekt əmsalı vardır ki, bunu IQ adlandırırlar və IQ normalda insanlarda 90 ilə 110 arasında olur. Yəni bu normal insanlarda 90, 95, 100, 105, 110 olsa heç bir problem yoxdur. Bu fərdidir, dəyişə bilər. Lakin 90-dan aşağı olduqda isə artıq mental retardasiya ilə üz-üzə gələ bilirik ki, bu səviyyəyə görə 4 dərəcəyə bölünür. Yəni ilkin növbədə yüngül mental retardasiya, daha sonra orta, ağır və çox ağır dərəcələrinə bölünür. Yüngül mental retardasiyada IQ səviyyəsi 70 ilə 50 arasında olur. Və belə deyə bilərik ki, bu diaqnozlu uşaqlarda valideynlər çox vaxt ilkin olaraq bunun fərqinə vara bilmirlər. Çünki məktəbə qədərki dönəmlərdə sosial və ünsiyyət bacarıqları bu uşaqlarda bərpa olunur. Lakin ən aktual problem məktəb dönəmində ortaya çıxır ki, məktəb dönəmində artıq digər uşaqlardan uşaq geri qalmağa başlayır, təlim proqramından geri qalmağa başlayır və bu anda artıq ana, atana rahat olmağa başlayırlar ki, yəni uşaqda geriliyi artıq hiss edirlər. Yüngül mental retardasiyada adətən çox ciddi bir problemlərlə üz-üzə gəlinmir. Yəni həmin uşaqlar normal həyatlarını ömrünün sonuna kimi başa çatdıra bilirlər. Sadəcə olaraq bu uşaqlarda çətinliklə üzləşəndə, bir qeyri-adi bir hadisə baş verəndə artıq onlar nə edəcəklərini bilmirlər. Ona görə də mütləq şəkildə köməyə ehtiyacları olur bu cür uşaqların.